Və əlbəttə ki, cərəyan edən geosiyasi proseslər göstərir ki, Qərb məhz geosiyasi proseslərdə əslində regiondakı mövqeyini zəiflədi və ən azından son dövrlər iqtisadi proseslərə daha çox inteqrasiya etməsi, belə deyək, dinamizmin artırmasını təşəbbüskarı olması iqtisadi proseslərdə geri qalmaq istəməməsini göstərir. Və bu baxımdan Qərbin nəqliyyat kommunikasiya xətlərinin açılmasına dair, konkret olaraq Zəngəzur dəhlizinin açılmasına dair maraqları necədir? Buyurun, Nagif müəllim. Mən bir daha qeyd etmək istəyirəm. Azərbaycan ötən dövr ərzində sadiq tərəfdaş olaraq özünü sübut edibdir. Və bu günlərim əbəs yerə deyil ki, Avropanın enerji təhlükəsizliyində Azərbaycan çox mühüm rol oynayır. Bilirsiniz ki, müəyyən çətinliklər var, enerji böhranı yaşanır, müəyyən dərəcədə qiymətlərdə, qazın qiymətində artım var. Ancaq Azərbaycanın Avropaya nəql etdiyi qaz müəyyən dərəcədə bu problemin həllinə kömək edir və bu baxımdan da Avropa İttifaqı bu əməkdaşlığı davam etdirmək və bu ixracatın miqdarını, həcmini artırmaq istəyir. Bununla yanaşı bilirsiniz ki, pandemiya ərəfəsində və son dövrlərdə bu daşınmalarda müəyyən problemlər yaşandı. Süveyş kanalında və digər dövlətlərin ərazisindən keçən xətlərdə müəyyən narazılıqlar, narahatçılıqlar oldu. Və Avropa İttifaqı Asiya ilə əlaqələrin gücləndirilməsində çox maraqlıdır. Əfqanistanda gedən siyasi proseslər də əslində bu nəqliyyat dəhlizlərini məhdudlaşdırır və bu baxımdan Zəngəzur dəhlizinin mahiyyəti də bir qədər qlobal səviyyədə artır. Asiya ilə əlaqələri davamlı etmək üçün alternativ yollar axtarır və burada ən işlək və ən real yol məhz Azərbaycandan keçən yoldur. Faktik olaraq Azərbaycan Gürcüstan üzərindən bu yolu işə salıbdır. Ancaq Zəngəzur koridorunun açılması ilə burada biz daha çox nailiyyətlər əldə edəcəyik və Avropa İttifaqına gedən ən yaxın yol olacaqdır. Həmçinin də bilirsiniz ki, bu yolun açılması ilə Ermənistan da bu proseslərdən kənarda qalmayacaq. Çünki Ermənistan bilirsiniz ki, məsəl üçün Tovuz hadisələrində asanlıqla problem yaratmaq istəyirdi və yaxud istənilən halda burada münaqişə, müharibə olacağı təqdirdə Avropa marağında olan, marağında deyil və burada bu baxımdan layihələri sakit bir mühitdə bu xəttin işləməsini istəyirlər və ona görə də Azərbaycan və Türkiyənin yaratdığı yeni reallıq istər-istəməz görürsünüz Rusiya tərəfindən də qəbul olunur. İranda bunu qəbul etmək məcburiyyətində qaldı və Ermənistan da istər-istəməz qəbul edəcək çünki başqa alternativi yoxdur və biz tezliklə post-münaqişə dövründə məhz Zəngəzur koridoru və üstəgələk digər kommunikasiyaların açılmasının şahidi olacağıq çünki istər-istəməz Azərbaycan elə bir strateji ərazidə yerləşib ki, bütün bizim qonşularımız Azərbaycandan daha çox asılıdır, açıq deyək, nəqliyyat baxımından, yüklərin daşınması. Həmçinin ələt iqtisadi zonasının da işə düşməsi ilə bu proseslər biraz da sürətlənəcək, daha əlverişli olacaqdır və beynəlxalq şirkətlər burada daha rahat öz işlərini görə biləcəklər və Çinin də burada maraqlarını biz mütləq qeyd etməliyik ki, Çin-Avropa İttifaqı əlaqələrinin güclənməsi, bir kəmər, bir yol layihəsinin işə düşməsi üçün Zəngəzur koridoru aşağı rol oynayır. O baxımdan da ən gecə 2023-cü ilə qədər inşallah biz Zəngəzur koridorunun real fəaliyyət göstərəcəyinin şahidi olacaq.